Bu barədə birazdan ətraflı məlumatı sizə təqdim edəcəyik, amma indi isə Palçıq vulkanından danışacağıq. Lap dəqiq desək, Azərbaycan Palçıq vulkanları ilə zəngin bir ölkədir, bu hər kəsə bəllidir. Elə biz də bu barədə danışacağıq. Dövlət Turizm Agentliyi Palçıq vulkanları turizm kompleksi yaradır. Məncə çox maraqlı və yaxşı təşəbbüsdür. Respublikamızda 700-dən çox palçıq vulkanı mövcuddur. Bu göstərici ilə ölkəmiz dünyada birincidir. Vulkanların 300-dən çoxu intensiv fəaliyyət nəticəsində yer səthinə qaz, minerallaşmış su və lilli palçıq çıxarır. Azərbaycan palçıq vulkanları arasında unikal palçıq vulkanları var. Məsələn, dünyanın ən hündür palçıq vulkanı Torağay Azərbaycanda yerləşir, Guinnesslar kitabına daxil olunub. Azərbaycan ərazisində unikal su altı palçıq vulkanları var, hansı ki öz püskürmələri nəticəsində adalar yaradır. Bu isə sözün əsl mənasında yalnız Azərbaycandadır. Eyni zamanda da qeyd etmək lazımdır ki, bütün vulkanların palçığı xeyirli deyil. Bəzilərində ağır metalların sayı, məsəl üçün, eyni Qobustan ərazisində olan palçıq vulkanları normadan 10 dəfə çoxdur. Bəzi vətəndaşlar təəssüf ki, vulkanların içində girib və çimirlər. Bu da çox təhlükəlidir. Çünki vulkanın içində vakum deyilən boşluqlar ola bilər və o vakum boşluğunun içində düşəndə o sizi sadəcə dartıb apara bilər. Turizm Agentliyi Qoruqları İdarə Etmə Mərkəzinin mütəxəssisi Vahid Şükürov deyir ki, baş verə biləcək hər hansı təhlükəni aradan qaldırmaq üçün Palçıq vulkanları turizm kompleksinin tikintisinə başlanılıb. Kompleks Qılınc Palçıq vulkanı ərazisində qurulacaq. Palçıq vulkanları turizm kompleksi Qobustan qaya üstü rəsimlərdən yaxlaşıq 20 kilometr məsafədə yerləşir. Niyə məhz Qılınc Palçıq vulkanı? Çünki unikal geoloji reliefə malikdir. Ərazidə bir neçə geoloji palçıq vulkanları növü var. Eyni zamanda həmin ərazidən Torağay Palçıq vulkanına çox möhtəşəm bir mənzərə açılır. Ərazidə işlər artıq başlayıb, 20-yə yaxın kilometr yol çəkmişik və indi də tikinti işləri gedir. Yaradılan Palçıq vulkanları turizm kompleksinin çox böyük potensialı var və hal-hazırda tikinti işləri gedir. Ərazidə inzibati binalar, mineroloji muzey, qonaqların və Azərbaycan vətəndaşlarının üçün istirahəti və əyləncəsi üçün proqramlar, zipline, vulkanların arasında gəzinti nəzərdə tutulub. Vahid Şükürov bildirib ki, dünyada belə bir palçıq vulkanı kompleksi yoxdur. Məhz buna görə də turizm məkanı yerli və xarici turistlərin marağına səbəb olacaq. Müsailə Mustafayeva, Əli Novruzəliyev, Mirəziz Mirəlioğlu, ATV Səhər.